Son bir neçə gün ən çox müzakirə olunan mövzulardan biri Röya xanımın Kan festivalına getməyi idi. Bilmirəm nədənsə Ayaz Salayeva xoş gəlmədi, xoşuna gəlmədi. Dedi ki, Röya xanım nə aktrisadır, nə rejissordur, nə operatordur, nə ssenaristdir. Mən çox üzr istəyirəm. Bizdə İncəsənət Universiteti var. Neçə fakültələr. Bizdə kinolar çəkilir? Yox. Bizim filmlərimiz Kan festivallarda, Oscar'da, bilmirəm, Grammy'də və yaxud Sundance festivallarda iştirak edirlər? Yox. Neynəsinlər? Bizdə ən inkişaf eləyən təbii ki, peşə müğənnilikdir, toylardır, banketlərdir və oradan nümayəndələr təbii ki, gedirlər Kana. Nə inkişaf eləyir, onun nümayəndəsi də gedir də neynəsin? Bizim gözəl kinematografçılarımız olsaydı, filmlər çəkilsəydi, təbii ki, biz də iştirak eləyərdik kinematografçılar kimi. Ayaz müəllim, siz özünüz müəllimsiniz, pedaqogsunuz. Sizin 10 illər, 20 illərin tələbələriniz var. Birisi həmin festivalda iştirak eləyib? Yox. Yox. Bilər ki, kimsə deyər, bizim büdcələrimiz yoxdur. Niyə? Bugünkü çəkilən klipin büdcəsi ilə gözəl bir hansısa film çəkmək olar, belə baxanda. Niyə? Çünki bu heç kimə lazım deyil. Bu filmlərə heç kim kinoteatrda baxmayacaq. Hamı gedir kinoteatrlarda, ya baxırlar Hollywood filmlərinə, ya Türk filmlərinə, ya bir balaca bu Kəkli Bozbaş Pictures'in filmlərinə. Amma dərin, psixoloji, ağır filmlərə baxmaq istəmirlər. Biz özümüz sizinlə bir kinonun premyerasındaydı. Bu yaxınlarda Qarabağ mövzusu ilə çəkilmişdi. O da 1-2 həftə getdi kinoteatrlarda və vəsə. Problemimiz bizim Röyanın ora getməyindən ibarət deyil. Bizim problemimiz ondan ibarətdir ki, biz elə nəsillər, hər nəsil yetiririk ki, o nəsillərə maraqlı deyil. Bizim Azərbaycanda çəkilmiş kinolarımız. Onlara maraqlıdır qalmaqal, ifalar, musiqilər, show business. Ona görə də Röya xanım kimi başqa ifaçılar da olurlar xalq artistləri. Çünki onların ifaları, musiqiləri, mahnıları dəbdədir və onlar da gedirlər Kan festivalda iştirak edirlər. Bu bizim problemimizdir. Əsas odur. Amma Röya getsə, Aygün getsə, getsinlər. Heç olmasa kimsə getsin də bizimkilərdə. Tak что вот так, Ayaz müəllim.